Dünya Makronun təlxək davranışlarına bənzər hərəkətlərini tənqid etdiyi bir vaxtda Fransa prezidenti keçmiş müstəmləkəsi olan Haitinin liderlərini axmaq adlandırmaqla növbəti qalmaqalı bəyanatı ilə gündəmə gəlib. Guardian qəzeti yazır ki, Makron Karib ölkəsindəki vəziyyəti şərh edərkən Haitinin keçid prezident şurasının baş naziri vəzifəsindən kənarlaşdırılması barədə qərarına tamamilə axmaqca adlandırıb. Çərşənbə günü Rio-da G20 samiti zamanı bir Haitili ilə Fransa prezident arasında keçən dialoqda Makron belə bir ifadə işlədib. Bu da Fransa və Haiti arasında vəziyyətin gərginləşməsinin səbəb olub. Makronun bu kimi şərhlərinə cavab olaraq Haiti hökuməti Fransadakı səfirini geri çağırıb. Haiti bu qərarı noyabrın əvvəlində silahlı qarşıdurmaların kəskinləşməsi fonunda verib. Görünür, Fransa prezidenti adının diplomatik skandallarda hallanmasından çox məmnundur. Fransanın müstəmləkəçiliyindən çıxmış bəzi adaların müstəqilliyini həzm edə bilməyən Makron və onun timsalındakı Fransa siyasi elitası başqa coğrafiyalardakı proseslərə özlərinin qarışmaq haqqı olduğunu zənn edirlər. Əslində, Haiti-də baş verən vəziyyət bir mənalı şəkildə xarici güc faktorlarının iştirakını təsdiq etmiş olur və bugün Makronun Haiti rəhbərliyi haqqında axmaq sözünü işlətməsi Fransa prezidentinin və onun timsalındakı Fransa hökumətinin dünyadakı siyasi proseslərə yanaşmasının nə qədər qeyri adekvat olduğunu göstərir. Fransanın üzqarası Makronun ritorikası və nitqində bu qəbildən beynəlxalq diplomatiyanın qaydalarına zid açıqlamalara tez-tez təsadüf edilir. Haiti rəhbərliyinin açıq formada təqdir edilməsi deməyə əsas verir ki, Fransa Haiti-də daxili vəziyyətin daha da gərginləşməsinə çalışır. Əlindəki bütün kartlardan istifadə edərək Haiti-yə sirayət etmək, Haiti-də vəziyyəti gərginləşdirmək və bütövlükdə Haiti-də təzədən Fransanın müstəmləkəçilik meyarlarını qaldırmağa çalışır. Son dövrlər Haiti ilə bağlı məsələnin Makron tərəfindən belə nəzərdə saxlanılması və Haiti ilə bağlı verilən açıqlamalarda əndazələrin açılması Fransanın növbəti müstəmləkəçi və neo-imperialist sifətini növbət dəfə ifşa etmiş olur. Haiti rəhbərliyi daxili çəkişmələrlə parçalanıb və təhlükəsizliyi bərpa etmək, seçkilərə zəmin hazırlamaq tapşırığı verilən keçid prezident şurasının 3 üzvü korrupsiyada ittiham olunur. Onlar hələ də öz vəzifələrində qalır. Fransa isə Haitidə təhlükəsizliyin bərpasına kömək etmək üçün nəzərdə tutulmuş ciddi resurs çatışmazlığı olan təhlükəsizlik missiyasının maliyyələşdirilməsi üçün BMT fonduna 4 milyon avro, həmçinin öz hərbçiləri üçün fransız və kreol dili kurslarının maliyyələşdirilməsini öhdəsinə götürüb.